Əziz həmvətənlər, Müzəffər Azərbaycan ordusu döyüş meydanında yeni qələbələr qazanır. Bu qələbələr hər bir Azərbaycan vətəndaşını sevindirir. 30 ilə yaxın torpaqlarımızı işğal altında saxlayan düşmən döyüş meydanında Azərbaycan ordusunun gücünü görür. Biz öz torpağımızda vuruşuruq, öz torpağımızı qoruyuruq və işğalçıları bundan sonra da öz torpaqlarımızdan qovacağıq. Xalqımız döyüş meydanından, cəbhə bölgəsindən səbirsizliklə yeni xəbərlər gözləyir. Mən çox şadam və mən xoşbəxt adamam ki, bu şad xəbərləri Azərbaycan xalqına çatdırıram. Hər bir kəndin, hər bir şəhərin, hər bir strateji yüksəkliyin işğalçılardan azad edilməsi böyük peşəkarlıq, cəsarət, rəşadət, qəhrəmanlıq tələb edir. Bizim hərbiçilərimiz şəhid olurlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz həmişə bizim qəlbimizdə yaşayacaq. Bizim hərbiçilərimiz döyüş meydanında yaralanırlar. Allah bütün yaralı hərbiçilərimizə şəfa versin. Eyni zamanda mənfur düşmən bizim yaşayış məntəqələrimizi daima atəşə tutur. Hər gün cəbhə boyu şəhərlərimiz, kəndlərimiz mənfur düşmənin atəşinə məruz qalır. Ən çox bu namərd atəşə məruz qalan Tərtər rayonudur. Eyni zamanda Ağdam, Goranboy, Ağcabədi, Bərdə, digər şəhər və rayonlarımız düşmən tərəfindən atəşə tutulur. Gəncə şəhərinə namərd zərbələr nəticəsində dinç əhali həlak olur. Uşaqlar, qadınlar, qocalar düşmən üçün bu fərqi yoxdur. Belə bir fərq onlar üçün mövcud deyil. Onlar döyüş meydanında məğlubiyyətə uğrayır. Azərbaycan ordusu qarşısında duruş gətirə bilmir və bizi durdurmaq üçün, bizə zərbə vurmaq üçün mülki əhaliyə qarşı cinayət törədir. Bütün dünyanın gözü qarşısında və bütün dünya görür ki, hansı mənfur, vəhşi düşməndən Azərbaycan öz doğma torpaqlarını azad edir. 30 il ərzində bizim torpaqlarımızda oturub bizə meydan oxumağa çalışır. 30 il ərzində bizim torpaqlarımızı istismar edir. Bizim təbii resurslarımızı istismar edir. Oğurluq, talançılıq bunların hislətidir. Dağılmış kəndlərin, şəhərlərin vəziyyətinə baxmaq kifayətdir ki, hər kəs görsün ki, bizim qarşımızda hansı vəhşilər dayanır. Bir dənə də işğal edilmiş torpaqlarda, artıq azad edilmiş torpaqlarda salamat bina qalmayıb. Bütün binalar sökülüb, talan edilib. Tarixi abidələrimiz, məscidlərimiz, qəbirlərimiz dağıdılıb, talan edilib, təhqir edilib. Və onlar hesab edirdilər ki, Azərbaycan xalqı bu vəziyyətlə barışacaq. Onlar hesab edirdilər ki, bu torpaqları əbədi işğal altında saxlayacaqlar. Bizim şəhərlərimizin adlarını dəyişdiriblər. Rayonlarımızın sərhədlərini dəyişdiriblər. Kəndlərimizin adlarını dəyişdiriblər. Bizim torpaqlarımızı erməniləşdirmək istəyiblər. Amma buna nail ola bilmədilər. Azərbaycan xalqının iradəsini qıra bilmədilər. Öz doğma, dədə-baba torpaqlarını görməyən, işğaldan sonra dünyaya göz açan hər bir azərbaycanlı bir arzu ilə yaşayıb ki, doğma, dədə-baba torpaqlarına qayıtsın. Biz bunu Cocuq Mərcanlının timsalında gördük. İşğaldan sonra doğulmuş gənclər, onların hər biri Cocuq Mərcanlıya qayıtmaq arzusu ilə yaşayıb və qayıdıbdır. Və əminəm ki, bugün işğalçılardan azad edilmiş bütün torpaqlara Azərbaycan vətəndaşları qayıdacaqlar, o torpaqlarda yaşayacaqlar. Sülh, əminəmanlıq şəraitində
yine de grup yaratacaklar. Necə ki vaktiyle bütün bizim işgal edilmiş torpaqlarımızda Azerbaycan halkının medeni irsi yaradılıbdır. Ama mənfur düşmən bu irsi məhv etmək istəyirdi. Bizim məscidlərimizi dağıdırdı. Cocuq Mərcanlı kəndində Şuşa məscidinin bənzərini biz inşa edəndə və onun açılışında demişdim ki, məscidlərin binalarını onlar dağıda bilərlər. Amma bu məscidləri biz öz qəlbimizdə yaşadırıq və gün gələcək bütün bizim dağıdılmış məscidlərimiz bərpa ediləcəkdir. Bütün şəhərlərimiz, kəndlərimiz bərpa ediləcəkdir. Biz böyük qayıdış astanasındayıq və Azərbaycan dövləti əlindən gələni edəcək ki, işğal edilmiş və azad edilmiş torpaqlara qayıdacaq Azərbaycan vətəndaşları rahat yaşasınlar, əminəmanlıq şəraitində yaşasınlar və bu torpaqlarda həyat canlanacaqdır. Bizim məcburi köçkünlərimiz bütün bu illər ərzində bir arzu ilə yaşayırlar. Baxmayaraq ki, onların bir çoxları üçün gözəl şərait yaradılıb və bildiyiniz kimi təkcə bu il biz məcburi köçkünlər üçün 7000 mənzilin istifadə verilməsini nəzərdə tuturuq. 300 mindən çox məcburi köçkünə evlər, mənzillər verilibdir. Onlar bu qayğıya görə bizə minnətdardılar və mənim onlarla çoxsaylı görüşlərimdə bunu ifadə edirdilər. Ancaq eyni zamanda mən bilirdim və onlar mənə deyirlər ki, bizi qaytarın, öz torpağımıza qaytarın. Başa düşürdülər ki, bu çətin məsələdir. Başa düşürdülər ki, bunun üçün müəyyən geosiyasi şərtlər yetişməlidir. Mənə inanırdılar və mən onlara deyirdim ki, biz o torpaqlara qayıdacaq. Mən deyirdim ki, mən bilirəm nəyi, nə vaxt və necə etmək lazımdır. Və xalq tərəfindən mənə verilən və göstərilən etimad imkan verdi ki, biz bu məsələni həll edək. Və bir daha mən bəyan edirəm ki, bütün verilmiş vədləri mən yerinə yetirirəm, bütün verilmiş vədlərə sadiqəm və mənim prezident kimi fəaliyyətim üçün əsas məsələ, mənim əsas vəzifəm Azərbaycan torpaqlarının qaytarılmasıdır, ərazi bütövlüyünün bərpa edilməsidir. Və bugün biz bunu edirik döyüş meydanında. 30 ilə yaxın aparılan danışıqlar heç bir nəticə vermədi. İşğal edilmiş torpaqlarda Ermənistan tərəfindən qurulmuş istehkamlar onu göstərir ki, onlar bu torpaqları bizə vermək fikrində deyildilər. Sadəcə olaraq bizi və beynəlxalq vasitəçiləri aldadırdılar. Sadəcə olaraq vaxt uzadırdılar və bununla bərabər işğal edilmiş torpaqlarda qanunsuz məskunlaşma aparırdılar. Laçın şəhərində minlərlə insanı yerləşdiriblər. Kəlbəcərdə minlərlə insanı yerləşdiriblər. Bugün işğaldan azad edilmiş torpaqlarda da Füzuli, Cəbrayıl və digər rayonlarımızda da onlar bizim kəndlərimizdə yaşayıblar. O kəndlərin böyük hissəsi dağıdılıb, ancaq bəzi evlərdə onlar bizim torpağımızda yaşayıblar. Azərbaycanlara qarşı etnik təmizləmə aparmaq, Azərbaycanlara qarşı soyqırım törətmək, bizim vətəndaşlarımızı doğma torpaqdan didərgin salmaq və ondan sonra dırnaq arası referendum keçirmək tamamilə insani əxlaqa, qanuna, beynəlxalq hüquqa ziddir. Heç kim qondarma Dağlıq Qarabağ dırnaq arası respublikasını tanımayıb. İndi onlar əlləşirlər, vurnuxurlar ki, ölkələr, dünya ölkələri qondarma kriminal qurumu tanısınlar. Ağıllarını itiriblər. Başa düşmürlər ki, heç kim bunu etməyəcək. Başa düşmürlər ki, bunu edən hər bir ölkə artıq Azərbaycan üçün dost ölkə sayıla bilməz. Nəinki dost ölkə, bu ölkə ilə biz bütün əlaqələri kəsəcəyik.
Ama onlar ağlını itiriblər. Bugün çalışırlar ki, bu status quo'nu bərpa eləsinlər. Mən demişəm, status quo yoxdur. Status quo'nu biz məhv eləmişik. Və düz də eləmişik. 30 ilə yaxını gözləmişik. 10 il bundan əvvəl Minsk qrupunun həmsədrləri, onların prezidentləri səviyyəsində açıqlama verilmişdir ki, status quo qəbul edilməzdir. Biz də bunu dəstəklədik, biz bunu bəyəndik və bizdə böyük ümidlər yarandı. Ondan sonra danışıqlar masasında əldə edilmiş müəyyən tərəqqi bizim ümidlərimizi artırdı. Amma sən demə, mənfur düşmən sadəcə olaraq bizi və beynəlxalq aləmi aldadırdı. Bu, beynəlxalq vasitəçilərə hörmətsizlikdir. Və status quo-nu biz dəyişdirdik. Döyüş meydanında güc göstərək. Mən bunu demişdim, bu toqquşmalardan əvvəl bir neçə dəfə demişdim ki, bugün əfsuslar olsun ki, beynəlxalq münasibətlərdə beynəlxalq hüquq işləmir. Əgər işləsəydi, BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi çoxdan icra ediləcək. 27 il biz gözləyirdik ki, bu qətnamələr icra edilsin. Onlar sadəcə olaraq kağızda qaldı. Nə üçün? Çünki siyasi iradə göstərilmədi. Bu qətnamələrin icra mexanizmi müəyyən edilmədi. Və mənfur düşman hesab etdi ki, bu, bundan sonra da buna məhəl qoymaya bilər, bundan sonra da beynəlxalq hüququ əzə bilər, bundan sonra da bizim torpaqlarımızda istənilən çirkin əməllər törədə bilər. Biz onları məcbur etdik. Bizim yumruğumuz sadəcə olaraq düşmənin başını yaran yumruq deyil. Bizim yumruğumuz bizim birliyimizdir. Xalqımızın birliyi, məqsədyönlü fəaliyyət, beynəlxalq müstəvidə bizə sərf eləyən və ədaləti əks etdirən qərarların, qətnamələrin qəbul edilməsi. Mən görürdüm bəzi hallarda bu hadisələrə qədər Azərbaycan vətəndaşları, o cümlədən köçkünlər hesab edirdilər ki, belə diplomatik uğurlar əlbəttə ki, önəmlidir, ancaq onlar məsələnin həllini təmin etmir. Mən isə həmişə onlara izah edirdim ki, bu beynəlxalq qanun çərçivəsində həll olunası bir məsələdir. Və buna görə biz bütün aparıcı beynəlxalq təşkilatlarla işləməliyik ki, bu münaqişənin həlli üçün hüquqi bazanı genişləndirək, BMT Təhlükəsizlik Şurasının qətnamələri işləmirdi. Biz böyük səylər göstərdik. BMT Baş Assambleyası qətnamə qəbul etdi. Qoşulmama hərəkatı, Avropa Şurası, Avropa Parlamenti, İslam Əməkdaşlıq Təşkilatı, digər təşkilatlar Avropa İttifaqı ilə bizim aramızda paraflanmış sənəddə də sərhədlərimizin toxunulmazlığına, suverenliyimizə və ölkəmizin ərazi bütövlüyünə dəstək göstərilir. Yəni, budur bu münaqişənin həlli üçün əsas. Ona görə bugün artıq özünü dilənçi kimi, düşük kimi bağışlayın ifadəmə görə, amma onlar hər bir ifadəyə layiqdir. Aparan Ermənistan rəhbərliyi gecə-gündüz bütün beynəlxalq təşkilatlara zəng edir, məktublar göndərir, bəyanatlar verir ki, niyə səsinizi çıxartmır? Onlar necə səsini çıxarda bilər? Onlar artıq bu qətnamələri, bu qərarları qəbul ediblər və Azərbaycan döyüş əməliyyatını beynəlxalq birlik tərəfindən tanınan öz ərazisində keçirir. Biz Ermənistan ərazisində hər hansı bir əməliyyat keçirmirik. Bizim belə planlarımız yoxdur. Baxmayaraq ki, Gəncəni onlar Ermənistan ərazisindən bombalamışdılar. İki dəfə. Biz cavab vermədik onların yolu ilə. Biz döyüş meydanında cavab verdik. Və mən bildirmişdim ki, biz onların intiqamını, şəhərlərimizin qanının
yerde kalmamasını döyüş meydanında alacağız ve alırız. Beynəlxalq təşkilatlarda bizim fəaliyyətimizin əsas məqsədi o idi ki, bu hüquqi baza təkmil olsun, genişlənsin və buna biz nail ola bildik. Ona görə bugün Ermənistan rəhbərliyi yaxşı fikirləşməlidir. Artıq bizim qarşımızda diz çöküb, onlara diz çöktürmüşük, onlara layiq olan yeri göstərmişik. Qovuruq onları bizim torpaqlarımızdan. Bundan sonra da qovacağıq. Hər gün xoş xəbərlər gəlir. Hər gün bayrağımız yeni bir yaşayış məntəqəsində ucaldılır. Budur Azərbaycan dövlətinin, Azərbaycan xalqının gücü. 30 il ərzində Ermənistan rəhbərliyi öz dırnaq arası güclü ordusu haqqında uydurmalar ortalığa atırdı. Miflər yaradırdı. Yenilməz dırnaq arası Ermənistan ordusu. Haradadır bu yenilməz Ermənistan ordusu? Görün, baxın necə qaçır bizim qabağımızdan. Bu mif idi, bu yalan idi. Bunu biz yerə vurduq. 30 il bizi təhqir eləyirdi. 30 il işğal edilmiş torpaqlarda abidələrimizi dağıdırdı. Tarixi mədəni irsimizi silmək istəyirdi. 30 il ərzində beynəlxalq aləm nə üçün sanksiya tətbiq etmədi təcavüzkər dövlətə qarşı? Mən neçə dəfə bunu demişəm? Neçə dəfə sanksiyalar tətbiq edilməlidir? Bu ölkə, bu ölkənin rəhbərliyi öz xoşu ilə bu torpaqlardan çıxmaq istəmir. Bu bizi aldadır, danışıqları imitasiya üçün aparır. Onlara inam yoxdur və mən haqlı çıxdım. İndi baxın, görün orada qurulmuş istehkamlara. Belə istehkam quran ölkə, bu qədər ora vəsait xərcləyən ölkə oradan çıxarmı? Çıxmaq istəsəydilər bunu etməzdilər. Yəni bunların hər bir sözü yalan. Bugün də onların dövlətin rəhbərləri də gecə-gündüz yalan uydurma yayırlar. Azərbaycan haqqında, döyüş meydanında baş verən hadisələr haqqında. Sanki kimsə gəlib bizim əvəzimizə vuruşur. Azərbaycan xalqı, Azərbaycan gəncləri, Azərbaycan əskəri onlara dərs verir. Tək başına vuruşuruq. Hər kəs bunu bilir. Amma özlərində sığışdıra bilmirlər. Çünki mifologiya dağılır. Mifologiya bunların əsas ideoloji əsasdır. Tarix haqqında yalan. Onu da əfsuslar olsun ki, indi bir çox ölkələrə də qəbul etdirə biliblər tarixi yalanı. Xocalı haqqında yalan ki, güya Azərbaycan özü Xocalı soyqırımı törədi. Gəncə bombalanması haqqında yalan bəyanat veriblər ki, rəsmi, onların rəsmi nümayəndələri bəyanat veriblər ki, Ermənistan bu raket atəşini təşkil etmir. Nə vicdan var, nə əxlaq var, nə mənəviyyat var. Ağıl da yoxdur. Ağıl olsaydı deyərdilər ki, baxın, bu ballistik raketin deməli start nöqtəsi və atış istiqaməti dünyada aparıcı ölkələr tərəfindən izlənilir. Hardan atılıb, hara dəyib. Və ballistik raketlərə döyüş tapşırığı verilir. O təsadüfən o yaşayış masivinə düşməmişdir. Gecə vaxtı, qəsdən. Amma ağıllarını itiriblər, dünyanı aldatmağa davam edirlər ki, güya ki, kim bəs atıb Gəncəyə bu raketi? Biz özümüz mü atmışıq? Necə ki, yalan danışırlar ki, Azərbaycan özü Xocalı soyqırımı törədib, indi də yalan danışır. Bütün dünyaya yalan danışır, bütün müsahibələrdə yalan danışır. Bu yalançıları biz bundan sonra da qovacaq. Onlar gördülər ki, kimdir. Gördülər ki, biz onlara elə dərs veririk ki, bu dərsi heç vaxt unutmayacaqlar. İndi isə imdad diləyirlər, ona buna zəng diləyirlər. Kömək edin, kömək edin. Bəs hanı sənin müzəffər ordun, hanı sən yenilməz ordun? Bizim üçün müqəddəs olan Cıdır düzündə
Ermənistanın baş naziri sərxoş vəziyyətdə rəqs eləyirdi. Fikirləşməli idi ki, Azərbaycan xalqına bu təhqir necə təsir edə bilir? Amma hesab edirdi ki, heç kim bunlara toxunmayacaq. Hesab edirdi ki, bütün ölkələr bunları bundan sonra da müdafiə edəcək. Dünya erməniliyi, erməni lobbiləri, ondan sonra bəzi onların dost ölkələri. Ona görə azğınlaşmışlar, ona görə qudurmuşlar. Yerini göstərdi onlara. Başından elə zərbə vurduk ki, çətin ki ayılsınlar. Onların ordusunun texnikasını demək olar ki, məhv eləmiş. Qaçırlar. Hələ qaçacaqlar. Bir sözlə, döyüş meydanında bizim üstünlüyümüz artıq heç kimə sir deyil. Biz haqq yolundayıq. Bizim işimiz haqq işidir. Biz öz torpağımızda vuruşuruq, şəhidlər veririk, öz ərazi bütövümüzü bərpa edirik. Və bundan sonra da bu addımlar atılacaq. Ermənistan nə qədər ki elə gec deyil, bəyanat verməlidir ki, işğal edilmiş torpaqlardan çıxıram. Ondan sonra döyüşlər dayana bilər. Mən hər dəfə xalqıma müraciət edərkən xoş xəbərlər çatdırıram. Eyni zamanda demək olar ki, hər gün öz Twitter hesabımda, Twitter vasitəsilə yeni işğaldan azad edilmiş kəndlərin, şəhərlərin adlarını çəkirəm. Mən bilirəm ki, Azərbaycan xalqı bu xəbərləri hər gün gözləyir. Hər gün. Hər gün, hər saat ki, nə vaxt bu xəbər olacaq, nə vaxt bu xəbər çıxacaq. Amma istəyirəm ki, əziz xalqım bilsin ki, hər kəndin götürülməsi, hər yüksəkliyin götürülməsi böyük rəşadət tələb edir. Çünki təkcə orada qurulmuş istehkamlar deyil, eyni zamanda azad edilmiş torpaqların təbii relyefi də ermənilər üçün daha sərfəlidir. Çünki biz indi həm onların istehkamlarına qarşı, onların toplarına, onların raketlərinə qarşı, eyni zamanda təbii, necə deyərlər, relyefə qarşı vuruşmalıyıq və qarış-qarış torpaqlarımızı işğalçılardan azad edirik. Çox çətin məsələdir. Gün gələcək, bu haqda geniş məlumat veriləcəkdir. Əminəm ki, Azərbaycan xalqı yaxşı başa düşür ki, bugün nəyi demək mümkündürsə, onu deyir. Çünki döyüşlər gedir və biz istəyirik ki, tezliklə bu döyüşlər başa çatsın, tezliklə ərazi bütövlüyümüz bərpa edilsin. Ona görə Azərbaycan ictimaiyyətinə verilən məlumat hesab edirəm ki, və məlumatın həcmi tam kifayətdir. Bugün ənənəyə, gözəl ənənəyə sadiq qalaraq Azərbaycan xalqına yeni bilgilər vermək istərdim. Düşmənin məhv edilmiş və hərbi qənimət kimi götürülmüş texnikaları ilə bağlı məlumatı əziz xalqıma çatdırıram. Beləliklə, düşmənin 241 tankı məhv edilibdir. 39 tank hərbi qənimət kimi götürülüb. Toplam 280 tank. Amma yenə də hələ ki tanklar var, həm işğal edilmiş torpaqlarda, həm Ermənistan ərazisində. Hardandır bu qədər bunlarda tank? Bir də ki, bütün bu məsələni tənzimləyən beynəlxalq konvensiyalara ziddir. Bəs bu konvensiyalara monitoring aparmalı olan qurumlar niyə buna fikir yetirməyirlər? Bax, biz deyirik, 241 tank məhv edilir. Onların sonra nümayişini biz təşkil edəcəyik. 39 tank saz vəziyyətdə götürülüb və bugün bizim əskərlərimiz o tanklarda oturub, düşmənə onların öz tanklarına atəş açılır.
Piyadaların döyüş maşınları 50'si məhv edilib. 24'ü gənimət kimi götürülüb və bugün bizim əlimizdədir. Özü yeriyən artilleriya qurğuları 17'si məhv edilib. 198 top məhv edilib. 58 minatan məhv edilib. 12 minatan gənimət kimi götürülüb. 25 qumbara atan hərbi gənimət kimi götürülüb. 53 tank əleyhinə vasitə məhv edilib. 70 qrad qurğusu məhv edilib. 2 urağan, 2 yars məhv edilib. 1 TOS məhv edilib. 4 S-300 zenit raket kompleksi məhv edilib. Son dəfə mən bu məlumatı Azərbaycan ictimaiyyətinə çatdıranda 2 S-300 zenit raket kompleksi məhv edilmişdir. Bugün artıq 4 kompleks məhv edilib. Hər bir kompleksin, hər bir qurğunun qiyməti bəllidir. Çox bahalı hərbi texnikadır. 3 TOR zenit raket kompleksi məhv edilib. 40-a yaxın ASA zenit raket kompleksi məhv edilib. 5 KUB və KRUK zenit raket kompleksi məhv edilib. 6 pilotsuz uçuş aparatı, 2 əməliyyat taktiki raket kompleksi Elbrus, 1 balistik raket, 1 .U raketi, 8 radioelektron mübarizə vasitəsi məhv edilib. 198 yük avtomobili məhv edilib, onlardan 15-i sursatlarla dolu yük avtomobilləri idi. 102 yük avtomaşını hərbi qənimət kimi götürülüb. Biz düşmənin hərbi texnikasını bundan sonra da məhv edəcək. Olan qalan da məhv ediləcək. İndi isə əziz xalqımın səbirsizliklə gözlədiyi bizim yaşayış məntəqələrinin azad edilməsi haqqında məlumatı böyük qürur hissi ilə çatdırıram. Füzuli rayonu, azad edilmiş kəndlərin adları: 4 Çinar, Kürdlər, Yuxarı Əbdürrəhmanlı, Qarğa Bazar, Aşağı Veysəlli, Yuxarı Aybasanlı, Cəbrayıl rayonu, kəndlər azad edilib. Sarafşa, Həsən Qaydı, Çuğanlı, İmam Bağı, Daş Veysəlli, Axtəpə, Yar Əhmədli, Xocavənd rayonu azad edilmiş yaşayış məntəqələrinin siyahısını çatdırıram. Ağcəkənd, Mülküdərə, Daşbaşı, Günəşli, Günəşli kəndinin keçmiş adı Noraşın idi. Vəng, bu kəndə yeni Azərbaycan adı verirəm. Bundan sonra Vəng kəndi Çınarlı kəndi adlandırılsın. Adı mübarək olsun. Zəngilan rayonu, Şanlı Azərbaycan ordusu Zəngilan rayon ərazisinə də daxil edilib, giribdir və yaşayış məntəqələrinin azad edilməsi təmin edilibdir. Zəngilan rayonu ərazisində yerləşən yaşayış məntəqələrinin adlarını çəkirəm: Havalı kəndi, Zərnəli kəndi, Məmməd Bəyli kəndi, Həkari kəndi, Şərifan kəndi, Muğanlı kəndi,
ve Zəngilan şəhəri. Zəngilan bizimdir, Qarabağ bizimdir. Əziz xalqım, əziz Zəngilanlılar, Füzulilər, Xocavəndlilər, Cəbrayıllar və digər işğal edilmiş rayonların sakinləri, biz öz missiyamızı yerinə yetiririk. Düşmənə layiqli cavab veririk. Düşməni cəzalandırırıq. Düşmən bizim qarşımızda acizdir. Düşmanın belini qırırıq, qıracağıq. Qarabağ bizimdir, yaşasın Azərbaycan, eşq olsun Azərbaycan xalqına.